Salam dəyərli izləyicilər, xoş gördük hər birinizi. Xüsusən abituriyentlər və onların valideynləri, ailə üzvləri, bizi axıra qədər izləyin, çox vacib deyəcəklərim var. Bilirsiniz ki, qarşıdan artıq imtahanlar gəlir, çox belə deyək, həll edici məqama artıq yaxınlaşırıq və bundan sonraki dönəm belə deyək, ixtisas seçimləridir. Bax, bununla bağlı sizə kömək eləyəcək peşəkar bir komandanı sizə təqdim eləyirəm. Əlaqə nömrəsində səsləndirəcəm. Deməli, Rahim müəllimin rəhbərliyi altında ekspert qrupudur. 050-354-6970. Bir daha xatırladıram. 050-354-6970. İxtisas seçimi kodlaşdırma. Bu seçimi etmək üçün peşəkar mütəxəssislər əgər ehtiyacınız varsa, tələbə adını qazanmaq istəyənlər təbii ki, bax bu komanda ilə çalışın. Burada elə yüksək ödənişdən söhbət getmir. Bəzən elə olur ki, tutalım, yığdığın 200 balla elə bir yerə qəbul ola bilərsən ki, onu sən həqiqətən də istəyirsən, amma kodlaşdırmanı ixtisas seçimində o qədər də təcrübəli olmadığın üçün hansısa bir yanlışlığa yol verirsən. Bu səsləndirdiyim nömrə ilə əlaqə saxlayın və irəliyən günlərdə də digər xidmətləri barədə də sizə məlumat verəcəm. Bir daha qeyd edirəm, 050-354-6970. Sadəcə əlaqə saxlayın və indidən deməli WhatsApp nömrəsi ilə əlaqə saxlayın və bildirin ki, qəbula düşmək istəyirik və yaxud da filan sualımız var. Biz kodlaşdırmanı necə aparaq ki, uşağın, məsələn, abituriyentin topladığı bala uyğun istədiyi ixtisasa qəbul olsun. Bax, bütün bu suallarınızı Rahim müəllimlə əlaqə saxlayıb, ünvanlayın və qeyd etdiyim nömrəyə. Amma WhatsApp-dan yazsanız daha gözəl olar.